Dərənin üzərində baxsan doğum yerləri Kütahya, Manasya, Manisa, Edirnə hər yerdən, Türkiyə çapında hər bir yerdən vardır və özəlliklə Kərkükdən də vardır. Bu üzərə dəyərli soydaşlarımız buraya gələn ziyarətə sonra Afət xanım. Afət xanımın dilindən eşidəcək. Afət xanım kimdir? Öz düşüncələrini bugün nə günüdür? Onun öz dilindən eşitmək istərəm. Xoş gördük Afət. Bugün bakın, xoş gününüz olsun. Hər birinizi salamlayıram. Özəlliklə kameraya baxın. Sonra xoş gördük. Hər birinizi salamlayıram. Bütün Azərbaycana salam olsun. Bugünlərim 105 illiyimiz tamam olur Bakının azad olunmasının. Biz bununla fəxr eləyirik, qürur duyuruq. Ömrü boyu da biz fəxr eləyəcəyik. Bizim hədəfimiz qızıl alma, bütöv Azərbaycan. Qızıl alma nə deməkdir? Qızıl almanı bir açıqlar mısınız? Bilirsiniz, qızıl alma Turan Birliyinin, yəni hədəfimiz eyni, o qızıl alma deyəndə elə bilirlər ki, qızıl almadır belə, amma elə deyil. O bir hədəfdir, bir dağdır, bir dərədir. Bir ölküdür. Bir, bəli, elə bil ki, necə qlobus olur, qlobus. Bax, elə bil ki, qızıl alma da elə bir şeydir ki, yəni, Türklərin birliyi üçün, bəli, Turanın simgəsidir, bəli, göstəricisidir, bəli. Hədəfimiz gedirik, yolumuz uğurlu, bəli. Özəlliklə bugün Təbrizimiz azad olsun. 15 Eylül'dur. Bəli. Ənvər Paşa, Nuru Paşa kimdir? Ənvər Paşa, Nuru Paşa qarşı. O zaman yanaşma müsəlman türklərə qarşı bir soyqırımına şahid olur. Bu tarixdə Ciloluq soyqırımıdır. O Cilonun adı ilə götürülür. Çox təəssüflər olsun ki, mən buna görə ki, Andranik ilk öncə güneydə o soyqırımları yapmışdı, sonra quzeyə keçmişdi. Çox təəssüf edirəm ki, mən özüm də güneydə yaşadığım dönəmdə bu Ciloluq faciəsi ilə bağlı araşdırmalar çox məhdud oldu. Biz hətta çox cəhd elədik ki, gedək orada o dönəmdən qalan insanlar bir neçə nəfər həyatda idi. Səlmasda, Xoyda, Urmuda, eyni zamanda Qaraziyəddində. Onlarla görüşək, amma təəssüflər olsun ki, çox ağır şərtlər altında biz onu gerçəkləşdirə bilmədik. Amma bildiyimiz bir həqiqət var. Harada türk insanı varsa, bu Güney Azərbaycanda da ola bilər, Anadolu'da da ola bilər, vətənin quzeyində də ola bilər. Harada türk insanı varsa, ona qarşı hər zaman haqsızlıq olub. Çünki çox təəssüflər olsun ki, dünyanın bu ədalətsizliyə qarşı zaman zaman biz susluğuna şahid olmuşuq. Bugün də Güney Azərbaycanda biz soydaşlarımıza qarşı ən azından mədəni soyqırımın şahidi oluruq. Həmin mədəni soyqırım ki, 1946-cı ildə Güney Azərbaycanda kitablarımızı yandırdılar Pəhləvilər dönəmində. Bugün də bir başqa şəkildə dilimizin yasaq olması, mədəniyyətimizin yasaq olması, güneydəki soydaşlarımızın ən adi bir bir isfənd tarixində də dünya ana dili günündə soydaşlarımızın adi bir tədbir keçirməsinə mövcud İran hakimiyyəti müxtəlif bəhanələrlə məhdudiyyətlər yaranır. Bugün də bizim güneyli soydaşlarımız həbsxanalardadırlar. Abbas Lisanisi, Əkbər Azadı və digər dostlarımız illərlə, yüzlərlə, məsələn Fərşi və digərləri, Səid Mətunpurun mən adını çəkə bilərəm, ondan başqa Lətif Həsəni, Savalan Radmeyr və digərləri, təbii ki, burada Yürüş Mehrəlbəyli və Mahmud Fəzli, onlar da bu həbsxanalardan çıxıblar və elə siz özünüz İlyas bəy, bu həbslərdir ki, bizim millətimizin oradakı ruhunu yaşadan o insanlar, həbsə düşən insanlardır ki, bizim millətimizin varlıq mücadiləsində dayanmadan Tehran rejiminə, istər indiki rejim olsun, istərsə də Pəhləvi rejim olsun, hər birisinin bizim millətə qarşı münasibəti dəyişməyib. Amma sizlərin çiynində yaşayan milli kimlik savaşı bugün gün Bakının qurtuluş günüdür. Bugün o 105 ilin üstündən keçsə də onu saygı ilə, sevgi ilə anırıq. Dəyərli soydaşlarımız birazdan sonra Şəhidlər xiyabanında burada bir anıt vardı. O anıtın önündə də Nuru Paşanın rəsimi konulmuş və çiçəklər qoyulacaq. Və özəlliklə Şəhidlər xiyabanında da və bütün şəhidlərin orada
1136 şəhidin üzərində çiçəklər qonulacaq. Dəyərli soydaşlarımızdan biri Mehriban xanım. Bugün nə günüdür? Biraz sunum yaptım. Ancaq sizin bir şey var olasınız. Çox gözəl sunum yaptınız. Çox gözəl var olasınız. Bu günləri Bakının işğaldan azad olunduğu göründür. 15 sentyabr bizim üçün əzizdir. Çünki 105 il bundan öncə Türk ordusu Nuru Paşa. Saygı dəyər, dəyərli soydaşlarımız. Tam olarak 105 il bundan önce 1918'de Bakı ve Azerbaycan, Azerbaycan'ın o tayı diyebilir ki bütün Azerbaycan boyunduruq altındaydı, işgal altındaydı. O dönemde Ruslar arkada gizlenirdi, ermenilere destek verirdiler ve Batı ülkelerde daşnak ermeniler Azerbaycan'a girdiklerinde yaşlı, koca, körpənin gözünə, göz yaşlarına baxmayaraq hər kəsi soyqırım edirdilər. O dönəmdə Bakı inləyirdi, o qaranfillər ağlayırdı. O daha artıq o qaranfil çiçəkləri ki düğünlərə götürürdülər, onlar tam olaraq bütün soyqırıma uğrayan soydaşlarımızın üzərinə qoyub analar vay-vayı, analar ağlaşmaları gerçəkdən samaya qalxmışdı. Anadolu'dan bir ordu gelir. O ordunun başında Başbuğ Enver Paşa. Kardeşi Nuru Paşa'nı Kuzey Azerbaycan'a gönderir. Amcası Halil Paşa'nı Güney Azerbaycan'a gönderir. Ordu geldiğinde tam olarak öyle bir öc alır, öyle bir intikam alır ki Ermenilerden daha artık o ağlar gözler gülmeye başlayır. Daha artık belki ordu o dönemde gelmeseydi 1918'de diyebilirdik ki Bakı olmayacaktı. Ona göre ki Enver Paşa'nın ruhunu, onun tinini ve Nuru Paşa'nın o orada gelen Türkiye çapından bütün əsgərlər Amasya'dan, Kütahya'dan yani böyle bir anıtlığa geldiğinizde tam olarak 1136 şehit vardı. Türkiye çapında her yerden Sivas'tan. Bugün değerli bir soydaşımız, değerli bir dildaşımız Sivas'tan buraya gelmiş. Bugün o bir anım günüdür. Bugün bir özel bir gündür. Ali Yuvarlak. Ali Yuvarlak Sivas'tandı. Gelmiş burada amcalarına, dedelerine ne türlü bize yardıma koşmuştular. Onları saygıyla, sevgiyle biz abimiz ile görüştük. Dedik ki televizyonumuzda konuşunan birazdan sonra anlatacak. Hoş gördük abi. Hoş bulduk. Size teşekkür ediyorum. Bana böyle bir imkan verdiğiniz için. Ben 15 yıldır senede bir veya iki sefer Azerbaycan'a gelirim. Her geldiğimizde de şehitliğimize uğrarım. Onlara dualar edelim. Onlara Allah rahmet eylesin. Şehitlerimiz varsa biz varız. Azerbaycan var. Nuri Paşa'ya Allah rahmet eylesin. Bütün askerlerine Allah rahmet eylesin diyoruz. Gerçekten bütün askerlerle bir önemli bir konu vardır. Belki Türkiye'de böyle düşünüyorlar ki Sarıqamış qar altındadır. Yok, Sarıqamış'da belki yüzlerce iklimden dolayı əsgərlər donmuşlar. Ancak o əsgərlər yardıma koşuyorlar, Azerbaycan'a geliyorlar. Onların çoxları 1136 şehit oluyor. Ondan sonraları da çoxları Azerbaycan'dan gitmiyorlar. Buna göre ki Başbuğ Enver Paşa onlara çerilerine, erlerine, əsgərlere söylemişti, dövüşçülere. Siz Azerbaycan'ı boşaltmayacaksınız. Siz ermenilerden onları temizlediniz. Siz oradan geri gelseniz sonra ermeniler yine de oraya dolacaklar. Bugün o askerler de yaşıyorlar. Onlar 1. Qarabağ Savaşı'nda da ve 2. Qarabağ Savaşı'nda da şehit verdiler. Bu bilgini de buradan Türkiye'de olan soydaşlarımızın ilgisine ve bilgisine sunmak istedim. Tabii ki Allah rahmet eylesin. Enver Paşa büyük bir başbuğdur. Büyük bir komutandır. Aynı zamanda Nuri Paşa da büyük bir komutanımızdır. Burası... Yani bunu yanılmasak ki Enver Paşa'nın kardeşi Nuru Paşa'dı, amcası da Halil Paşa'dı. Halil, yani onlar ailecesini Azerbaycan'a kurtarmışlar. Ve burası bir Türk yurdudur. Doğrudur. En az uzun bir zamandır Türk yurdudur. Bu Türk yurdunu tabii ki haricilere, Ermenilere ve Ruslara bırakmamak için Türkler burada kalmıştır. Ve burası da Türk yurdu olarak kalmıştır yani. Doğrudur. Özellikle siz de böyle bir video çektiniz. Belki Türkiye'de çoxları Enver Paşa'nı böyle yanlış anlıyorlar. Ama yanlış anlamasınlar.
Ənvər Paşa, başbuğ Ənvər Paşa ailəcəsinə və əsgərləri ilə və ordusu ilə Azərbaycanın o tayını da Güney Azərbaycanı və Quzey Azərbaycanı. Bildiyiniz təki Güney Azərbaycan ki dediyimizdə bugün İran-Fas rejiminin boyunduruğu altında Təbrizə qədər soyqırım etmişdilər. Oranı da əmcəsi Halil Paşanı oraya göndəriyor. Bu böyüklükdə bir kişi, bu böyüklükdə bir ər, bu böyüklükdə bir komutan, böyüklükdə bir paşanı biz heç bir zaman unuta bilməyiz. Enver Paşa bizler için, Türkler için bana göre büyük bir komutan, büyük bir başbuğdur. Ve biliyorsunuz çarpışarak da şehit olmuştur. Doğrudur. Allah ona gani gani doğru rahmet yana eylesin. İnşallah nice Enver Paşalar çıkar içimizden diyoruz. Bunu söylemek istiyorum. Çok sağ olun. Bugün de buraya geldiğiniz için saygılarımı, sevgilerimi sunuyorum. Biliyorum ki kaç saniyeden sonra o anıtın önüne varacaksınız. Evet. Orada da Nuri Paşa'nın resimlerini göreceksiniz. İnşallah onlara geldim. Onlara inşallah dua edeceğim. Onlardan hepsinden Rabbim razı olsun. Şehitlerimiz var. Bütün şehitlerimize Allah rahmet eylesin. Şehitlerimiz varsa ülkelerimiz var, vatanımız var, bayrağımız var, devletimiz var. Hepsine minnettarız. Rabbim onları cennetine koyar inşallah. Çok sağ olsun. Saygılarımı, sevgilerimi sunarım. Ben teşekkür ediyorum. Bana bu imkanı verdiğiniz için onur duydum. Bu bizim görevimizdi. Yani her yerde, dünyanın her yerinde bir Türk varsa, Türkçe konuşuyor, o bizim kardeşimizdir. Ne mutlu Tuğra Türk'üm diyene diyelim mi? Ne mutlu Türk'üm diyene. Niye demeyelim? Çok sağ olun, var olun. Saygılarımı, sevgilerimi sunarım. Antiva Partisi Elyaz Yeken'le esen kalın. Bugün bizim, biz zaten Türk'üz. Bugün Türk dünyasının Azerbaycan'ında Ermeni faşisti olan Şamyan'ın Rus ordusuyla birlikte Azerbaycan'ımızın günahsız körpelerine kimi, onu kimin insanı yere seren. Hoş gördük bacım. Bugün ne günüdür? Biz ne için buraya toplaştık? Bugün Nuri Paşa'nın Bakı'yı, Azerbaycan'ı azad ettiği gündü. Onların ruhu karşısında baş eğirik. Yerleri cennet olsun, mekanları cennet olsun, ruhu şad olsun. Nuri Paşa dediğimizde Nuri Paşa kimdir? Biraz bundan önce de sizin dilinizden bilerek bu sorunu sorurum. Nuri Paşa o zaman biraz şeyim diyeyim bire, komutan olubdu. Azerbaycan'ın görüşün ermeni nelet olmuşları gelifti Davya. O da geldi bizlere kömeyledi. Azadlığa çıktık. Yaşasın Türk milleti yine de arkamızdadır. Yaşasın Erdoğan, yaşasın İlham Əliyev. Her ikisine benim canım feda. Biraz bundan önce bir resim var idi. Dedenizin resimiydi. Ben bilesi. 1918'de neler olur? Bu tarihi de siz çok yaxşı bilirsiniz. Sizin ailenizden de Enver Paşa'nın yanında olmuşlar. Bilirik ki Mingəçevir'de o dönemde Nuri Paşa geldiğinde çoxlu soydaşlarımız onun karşısına çıkmış, ona yardımcı olmuşlar ve bir birlik sağlamışlar ve Bakını ermenilerden temizlemişler. 1918'ci ilde benim atamın babası elə bil qoşulur bu dəstəyə. Onlar gəlirlər Şamaxıda, Göyçayda döyüşürlər. Sonra burada Qurt Qapısında. Döyüşəndən sonra 1918-ci ildə Məhməd Əmin Rəsulzadə ilə mənim ulu babam İsmailın Lahıç kəndində gizlənirlər. Bilirlər ki, Rus qoşunları gəlir. Bunları babanızın adını da söylərsiniz, çox sevinirəm. Murtuz Mirzəyevdir. Murtuz Mirzəyev. Bəli. Onları elə bil ki, çox sağ olsunlar, İsmailın elə bil ki, əhalisi kömək eləyir gecəliklə onları atla Gəncə istiqamətinə çıxardırlar, çayın qırağından Gəncəyə gətirirlər, oradan Gürcüstana, oradan Trabzon, gəlirlər Ankara'ya. Mən özüm Məmməd Əmin Rəsulzadənin Ankara'da ziyaret elədim, qəbrini, Azərləri ziyaret elədim. Bu mənim borcumdur. Sonra Atatürk'ün muzeyinə getdim, onun qəbrini ziyaret elədim.
Bu bizim kökümüzdür, irsimizdir. Biz keçmişimizi unutmalı deyilik. Yazdığımızda şehitlerimiz Anadolu'dan, bütün şehirlerden ve özellikle belki o durduğum alanda Kütahya'dan olan şehitler, belki onların sayı çoxdur, her yerden var. Amasya'dan var, Manisa'dan vardır. Sonra baktığımızda Edirne'den, her yerden Türkiye çapından bütün o ordunu buraya gönderen Başbuğ Enver Paşa. Başbuğ Enver Paşa gerçekten Azerbaycan'ın Çağdağ tarihinde kızıl damgasını vuran paşalarımızdandır. O paşa ailecesini Azerbaycan'ı kurtarır. Enver Paşa'nın kardeşi Nuru Paşa'dır. Amcası Xəlil Paşa. Onlar ailəcəsinə Azərbaycanın yardımına gəlir. Buna görə ki, biz bu tarixi heç bir zaman unutmayacağıq. Heç bir zaman və Ənvər Paşanın və Nuru Paşanın və Xəlil Paşanın ordusunda Anadolu türkləri və onlara katılan Dərbətdən də vardır. Dağıstandan da var. Hər yerdən vardır. Kərkük türklərindən də vardır. Hər yerdən və türk dünyasından çoxlu buraya köməyə gələn çeriler var, əskərlər vardı. Onlar gerçekten yaşamadılar. Onlar bizi yaşatmaq üçün o qızıl qanlarını verdiler. Onlar yeniden qızıl qanlarıyla yeniden Azerbaycan yazdılar. Buna görə ki, onları saygıyla, sevgiyle bugün anırız. Değerli soydaşlarımız, birazdan sonra böyle baktığımızda böyle bir qalabalıq şehitlerin törenine gelirler. Onlar saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız. Bugün Eylül'ün 15'i, September'ın 15'i, 2023. Biz Bakı'dayıq, Bakı'nın Şehidler Xiyabanında. Bugün günlerin günüdür, bugün elə bir gündür, tam 105 il bundan öncə. Bakı işgal olduğunda, Bakı qan ağlayırdı. Kapalı kapılar içərisində erməni daşınakları və onların arxasında olan düşmanlar nə türlü Azerbaycan'a qan qusdururdu. Azerbaycanımızın Arazın o tayında da Təbriz'e kadar bu ermeniler körpüye, qocuya, yaşlıya, kimsenin gözüne bakmayarak herkesi soyqırım edirdiler. Ancak Anadolu'dan Enver Paşa başta olmak üzere kardeşi Nuru Paşanı Kuzey Azerbaycan'a gönderir. Amcası Xəlil Paşanı Güney Azerbaycan'a gönderir. Nuru Paşa əsgərləriyle Azerbaycan'a geldiğinde, Bakı'ya geldiğinde, birazdan sonra da görüntüləyəcəyi durduğumuz yer Türk əsgərlərin məzarı vardır, anıtı vardır. Bu topraqlarda tam olarak 1136 şəhid verilir, ancaq Bakı qurtulur. Onların anısı üçün hər il, bu bizim milli borcumuzdur, bu bizim görevimizdir. 15 Eylül'ü gündəmdə tutmaq. 15 Eylül yalnız bir tarix deyil. Azerbaycan türkləri üçün bir dəstandır. O dəstanı yazan igidlərimiz olmuş, aslanlarımız olmuş, Türk ordusu olmuş. Bugün Bakıda, Şehidler Xiyabanında soydaşlarımızla birlikdə bir araya gəldi. Şehidlerimizin şanı üçün, şərəfi üçün onların anıtların üzerine çiçekler konuldu. O çiçeklerin üzerinde de adlar yazılmış. Türkiye'nin her yerinden, Kütahya, Manasya, her bir yer, Samsun. Yani baktığımızda belki bugün Türkiye'nin 50'nin üzerine ki il vardır. Bütün illerden, her yerden bu şehitleri biz görebiliriz. Onların anıları bol olsun. Gerçekten Enver Paşa ve Nuru Paşa. Gün gelecek ki, Enver Paşa'nın, Nuru Paşa'nın da burada onların büstüleri, onların heykelleri olacak. Buna göre ki, əməkləri büyüktü. Enver Paşa ordusuna tapşırmıştı ki, şehit olanlar olacak,
ancaq Azərbaycan qurtulacaq. Siz qızıl qanınızla Azərbaycan yenidən yazacaqsınız. Ancaq o birisi çerilərim, əsgərlərim daha artıq Anadoluya dönməyəcəklər. Onlar dönmədilər, bugün Azərbaycan çapında da yaşamaqdadır. Nə qədər az olsun, öz olsun dedim bir bilim, bilgi verim. Buna görə ki, o qədər olay dərindir ki, bir dəstandır. O dəstan bu gələcəkdə bir bəlgəsəl olacaq, kitablar yazılacaq və yazılmışlar. Ona görə ki, soydaşlarımızın dilindən də işləyəcək. Gəncədən gələn Nizami Bozqurt, gerçəkdən bir Turancı, bir abımız, bir dəyərimiz, bir qazımız, bir Qarabağ döyüşçüsü və savaşçısı hər nə qədər də üzərinə belə övgülər yağdırsamazdı. Xoş gördük dayı. Xoş gördük. Bugün nə günüdür? Bugün bizim, biz zaten Türküz. Bugün Türk dünyasının Azərbaycanında erməni faşisti olan Şamyanın Rus ordusuyla birlikte Azərbaycanımızın günahsız körpələrinə kimi onu kimin insanı yerə sərən faşist Şamyanın qırdığı insanların qanları su yerinə axırdı. Bizim köməyimizə ancaq Nuru Paşa gəldi. Ənvər Paşa gəldi. Ey şəhidlər, sizə salam olsun. Şəhidlər ölmür, şəhidlər Allahın evinə köçür. Nuru Paşa, sən bizim üçün yaşayırsan. Ənvər Paşa, sən bizim üçün sağsan. Biz sizin adlarınızı ürəyimizin divarlarına yazıb əbədi yaşadacağıq. Çünki siz Azərbaycanımızın bu məkanı olan Azərbaycanımızın, amma milliyyətimizin bizim Türk olduğunu bəyan edirik və deyirik. Ey Türk oğulları, siz bu ölkəni xilas etdiniz. Sizin ruhunuz qarşısında mən baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ancaq mən bu sözü deyə bilmirəm ona görə ki, siz sağsınız. Siz Allahın evində. Ey Türk əskəri, ey bizim xilaskarlar, siz sağsınız. Mən bugün Azərbaycanın xilasında bu gözəl məkana, bu Türk şəhidliyinə gələn hər bir insana minnətdarlığımı bildirirəm. Minnətdarım ki, o insanlar öz tarixini Allah məhəbbətindən sevib Türk əskərini yad eləmək üçün gəlib. Biz bir millət, iki dövlət. İki dövlət olsaq da bizim damarlarımızdan keçən qan Türk qanıdır. Türk əskəri Allahın qoruyucu mələyidir. Biz bu müharibədə də torpaqlarımızı erməni mundar donuzlarından azad edəcəyik. Bizim torpaqlarımızda erməni yaşamamalıdır. Onlar Hindistanın qalası tayfalarını Sovet ordusu, Sovet imperiyası gətirdi, doldurdu bizim torpaqlara. İndi isə biz onlara deyirik, rədd olun, torpaqlarımız azad olacaq. Və bizim İrəvan xanlığında yaşasın Bozqurtlar, Bozqurtlar İrəvanı da azad edəcək. Amin. Amin. Çox sağ olun, dəyərli soydaşlarımız. Yenə də bugün şəhidlər ocağında, bugün Türk şəhidlər, Anadolu şəhidləri, Türk dediyimizdə hamımız Türkü. Anadoluda gələn Türk şəhidlərin ocağındayıq. Bugün onun anıtının önündə çiçəklər qonulur. Bugün çox önəmli bir gündür. Bugünü biz gündəmdə tutmalıyıq. Bugünü biz uşaqlarımıza, kuşaqlarımıza hər şeyi biz anlatmalıyıq. Buna görə ki, tarixini bilməyən bir millət başqa bir millətlərə kölə olur, qul olur. Sağ olsunlar, var olsunlar, dəyərli soydaşlarımız, dildaşlarımız, hər yerdən bir axın vardı. Birazdan sonra da yenə də burası qalabalıq olacaq. Yenə də qalabalıqdır. Soydaşlarımız, hər kəs bugün gəlirlər. Buranı, bugünün şanı vardı, şöhrəti vardı.
Bugün çok saygılı bir gündür. Gerçekten şehitlerimiz bugünkü günde o kızıl kanlarıyla yeniden Azerbaycan yazdılar. Gerçekten Nuri Paşa'nın ordusu gelmeseydi, belki biz bilmirdik ki bugün Bakı ne türlü olacaktı, Azerbaycan ne türlü olacaktı. Bunu gerek unutmayalım, başka soydaşlarımızdan da eşitecek. Hoş gördük bacım. Bugün ne günüdür? Biz ne için buraya toplaştık? Bugün Nuri Paşa'nın Bakı'yı, Azerbaycan'ı azad ettiği gündü. Onların ruhu karşısında baş eğirik. Yerleri cennet olsun, mekanları cennet olsun, ruhu şad olsun. Nuri Paşa dediğimizde Nuri Paşa kimdir? Biraz bundan önce de sizin dilinizden bilerek bu sorunu soruram. Nuri Paşa o zaman biraz şeyim diyeyim bire, komutan oluptu. Azerbaycan'ın görüşün Ermeni nelet olmuşları gelifti Davya. O da geldi bizlere kömeyledi. Azatlığa çıktık. Yaşasın Türk milleti. Yine de arkamızdadır. Yaşasın Erdoğan, yaşasın İlham Aliyev. Her ikisine benim canım feda. Çok sağ olun, var olun. Değerli soydaşlar. Bibi, elinizde biraz bundan önce bir resim var idi. Dedenizin resimiydi. Ben bilesi. 1918'de neler olur? Bu tarihi de siz çok yaxşı bilirsiniz. Sizin ailenizden de Enver Paşa'nın yanında olmuşlar. Bilirik ki Mingəçevir'de o dönemde Nuri Paşa geldiğinde çoxlu soydaşlarımız onun karşısına çıkmış, ona yardımcı olmuşlar ve bir birlik sağlamışlar ve Bakını ermənilerden temizlemişler. 1918-ci ilde benim atamın babası elə bil qoşulur bu dəstəyə. Onlar gəlirlər Şamaxıda, Göyçayda döyüşürlər, sonra burada Qurt Qapısında. Döyüşəndən sonra 1918-ci ildə Məhməd Əmin Rəsulzadə ilə mənim ulu babam İsmailın Lahıç kəndində gizlənirlər. Bilirlər ki, Rus qoşunları gəlir, bunları... Babanızın adını da söylərsiniz, çox sevinirəm. Murtuz Mirzəyevdir. Murtuz Mirzəyev. Bəli. Onları elə bil ki, çox sağ olsunlar, İsmailın... Elə bil ki, əhalisi kömək eləyir gecəliklə onları atla Gəncə istiqamətinə çıxardırlar, çayın qırağından Gəncəyə gətirirlər, oradan Gürcüstana, oradan Trabzon, gəlirlər Ankara'ya. Mən özüm Məhməd Əmin Rəsulzadənin Ankara'da ziyaret elədim, qəbrini, Azərləri ziyaret elədim. Bu mənim borcumdur. Sonra Atatürk'ün muzeyinə getdim, onun qəbrini ziyaret elədim. Bu bizim kökümüzdür, irsimizdir. Biz keçmişimizi unutmalı deyilik. Bu İravan xanlığı deyəndə də bu Rus bədnamları, Yekaterina o vaxtı bizim torpaqları alıb veriblər erməni elə bil ki daşnaqlarına. Onlar da Hindistan qaraçılardı, gəliblər ora. Bu tarixi unutmaq həqiqətən olmaz. Zaman gələcək, vaxt gələcək, biz Türk qardaşlarımızın köməyi ilə birləşəcək. Ali Baş Komandan söz olmasın, bir dəmir yumruq kimi Zəngəzur, Göyçə, Dələləz, bütün İravan xanlığımızı alacaq. Heç bir devlet öz torpaqları ilə sərhəd deyil. Gürcüstan tərəfdən öz torpağımızdır. İravan xanlığı öz torpağımızdır. Rusiyadan Dərbənd öz torpağımızdır. Güney Azərbaycan da Azərbaycan torpaqlarıdır. Zaman gələcəkdir, biz birləşəcəyik, bir böyük Turan yaradacaq. Yaşasın Turan, yaşasın Azərbaycan Türk Birliği. Çox sağ olun. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, gördüyünüz təkin bütün soydaşlarımızın əlində bugün Turan bayrağının üzərində Nuri Paşanın rəsimi. Burada biz anıtın üzerine baktığımızda şehitlerimiz Anadolu'dan, bütün şehirlerden ve özellikle belki o durduğum alanda Kütahya'dan olan şehitler, belki onların sayı çoxdur, her yerden var. Amasya'dan var, Manisa'dan vardır. Sonra baktığımızda Edirne'den, her yerden, Azerbaycan, Türkiye çapından bütün o ordunu
buraya gönderen Başbuğ Enver Paşa. Başbuğ Enver Paşa gerçekten Azerbaycan'ın Çağdağ tarihinde kızıl damğasını vuran paşalarımızdandır. O paşa ailəcəsini Azerbaycan'ı kurtarır. Enver Paşa'nın kardeşi Nuru Paşa'dır. Amcası Xəlil Paşa. Onlar ailəcəsinə Azərbaycanın yardımına gəlir. Buna görə ki, biz bu tarixi heç bir zaman unutmayacağıq. Heç bir zaman və Ənvər Paşanın və Nuru Paşanın və Xəlil Paşanın ordusunda Anadolu türkləri və onlara katılan Dərbətdən də vardır. Dağıstandan da var, hər yerdən vardır. Kərkük türklərindən də vardır. Hər yerdən və türk dünyasından çoxlu buraya köməyə gələn çeriler var, əskərlər vardı. Onlar gerçekten yaşamadılar. Onlar bizi yaşatmaq üçün o qızıl qanlarını verdiler. Onlar yeniden qızıl qanlarıyla yeniden Azerbaycan yazdılar. Buna görə ki, onları saygıyla, sevgiyle bugün anırız. Değerli soydaşlarımız, birazdan sonra böyle baktığımızda böyle bir qalabalıq şehitlerin töreninə gelirler, onların anıtının önüne çiçekler koyacaklar. Biz bunları çok sağ olun, var olun. Biz birazdan sonra yine de onları yine görüntüleyeceği değerli soydaşlarımızdan Allah razı olsun, çok sağ olsunlar, var olsunlar. Gerçekten birazdan sonra yine de kalabalık olacak. Baktığımızda güzel bir görüntüler ortaya çıkacak. Saygılarımı, sevgilerimi sunarım. ANTV aparatçısı Elyaz Yekenli. Esen kalın. Saygı değer, değerli soydaşlarımız. Tam olarak 105 il bundan önce 1918'de Bakı ve Azerbaycan. Azerbaycan'ın o tayı diyebilir ki bütün Azerbaycan. Boyunduruq altındaydı, işgal altındaydı. O dönemde Ruslar arkada gizlenirdi, ermenilere destek verirdiler ve Batı ülkelerde daşnak ermeniler Azerbaycan'a girdiklerinde yaşlı, koca, körpənin gözüne, göz yaşlarına bakmayarak herkesi soyqırım edirdiler. O dönemde Bakı inleyirdi, o karanfiller ağlayırdı. O daha artık o karanfil çiçekleri ki, düğünlere götürdüler. Onlar tam olarak bütün soyqırıma uğrayan soydaşlarımızın üzerine koyup analar vay vayı, analar ağlaşmaları gerçekten samaya kalkmıştı. Anadolu'dan bir ordu gelir. O ordunun başında Başbuğ Enver Paşa. Kardeşi Nuru Paşa'nı Kuzey Azerbaycan'a gönderir. Amcası Halil Paşa'nı Güney Azerbaycan'a gönderir. Ordu geldiğinde tam olarak eyle bir öz alır, eyle bir intikam alır ki ermenilerden daha artık o ağlar gözler gülmeye başlayır. Daha artık belki ordu o dönemde gelmeseydi 1918'de diyebilirdik ki Bakı olmayacaktı. Ona göre ki Enver Paşa'nın ruhunu, onun tinini ve Nuru Paşa'nın o orada gelen Türkiye sapından bütün əsgərlər Amasya'dan, Kütahya'dan, yani böyle bir anıtlığa geldiğinizde tam olarak 1136 şehit vardı. Türkiye çapında her yerden Sivas'tan. Bugün değerli bir soydaşımız, değerli bir dildaşımız Sivas'tan buraya gelmiş. Bugün o bir anım günüdür, bugün bir özel bir gündür. Ali Yuvarlak, Ali Yuvarlak Sivas'tandı. Gelmiş burada amcalarına, dedelerine ne türlü bize yardıma koşmuştular. Onları saygıyla, sevgiyle biz abimiz ile görüştük. Dedik ki televizyonumuzda konuşunan birazdan sonra anlatacak. Hoş gördük abi. Hoş bulduk. Size teşekkür ediyorum. Bana böyle bir imkan verdiğiniz için. Ben 15 yıldır senede bir veya iki sefer Azerbaycan'a gelirim. Her geldiğimizde de şehitliğimize uğrarım. Onlara dualar edelim. Onlara Allah rahmet eylesin. Şehitlerimiz varsa biz varız. Azerbaycan var.
Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız. Bugün Eylül'ün 15'i, September'ın 15'i, 2023. Biz Bakı'dayıq, Bakı'nın Şehidler Xiyabanında. Bugün günlerin günüdür, bugün elə bir gündür, tam 105 il bundan öncə. Bakı işgal olduğunda, Bakı qan ağlayırdı. Kapalı kapılar içərisində. Erməni daşınakları və onların arxasında olan düşmanlar nə türlü Azərbaycana qan qusdururdu. Azərbaycanımızın, Arazın o tayında da Təbrizə qədər bu ermənilər körpüyə, qocuya, yaşlıya, kimsənin gözünə baxmayaraq hər kəsi soyqırım edirdilər. Ancaq Anadolu'dan Ənvər Paşa başda olmaq üzərə qardaşı Nuru Paşanı Kuzey Azerbaycan'a gönderir. Amcası Xəlil Paşanı Güney Azerbaycan'a gönderir. Nuru Paşa əsgərləriyle Azerbaycan'a geldiğinde, Bakı'ya geldiğinde, birazdan sonra da görüntüləyəcəyi durduğumuz yer Türk əsgərlərin məzarı vardır, anıtı vardır. Bu topraqlarda tam olarak 1136 şəhid verilir, ancaq Bakı qurtulur. Onların anısı için her il, bu bizim milli borcumuzdur, bu bizim görevimizdir, 15 Eylül'ü gündemde tutmak. 15 Eylül yalnız bir tarix değil, Azerbaycan Türkleri için bir destandır. O destanı yazan igidlerimiz olmuş, aslanlarımız olmuş, Türk ordusu olmuş. Bugün Bakıda, Şehidler Xiyabanında soydaşlarımızla birlikte bir araya geldi. Şehidlerimizin şan... Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız, bugün Eylül'ün 15'i 2023 Bakıda Şehitler Xiyabanına geldi. Burası Şehitler Xiyabanı. Tam olarak 105 il bundan önce Bakı işgal altında olduğunda Anadolu'dan bir ordu gelir. O ordunun başında Başbuğ Ənvər Paşa, kardeşi Nuru Paşanı Azerbaycan'a gönderir, amcası Xəlil Paşanı da Güney Azerbaycan'a. Türk ordusu gelmeden önce yer yerinden oynamıştı, daş daş üstünde durmamıştı. O daşnak ermeniler ve Ruslar Azerbaycan'da yaşlının, kocanın, körpənin gözyaşlarına bakmayarak onları soyqırım etmiştiler. Ancak Ənvər Paşa geldiğinde o günü daha artık Bakı qurtulur. Bakının qurtuluş günüdür. Bugün
o 105 ilin üstündən keçsə də onu saygıyla, sevgiyle anırıq. Değerli soydaşlarımız birazdan sonra Şehitler Xiyabanında burada bir anıt vardı. O anıtın önünde de Nuri Paşa'nın resmi konulmuş ve çiçekler koyulacak. Ve özellikle Şehitler Xiyabanında da ve bütün şehitlerin orada 1136 şehidin üzerinde çiçekler konulacak. Değerli soydaşlarımızdan biri Mehriban Hanım. Bugün ne günüdür? Biraz sunum yaptım. Anda hoş sizin görmüş, iyi var olasınız. Çok güzel sunum yaptınız. Çok güzel. Var olasınız. Bu günleri Bakının işgaldan azad olunduğu göründü. 15 sentyabr bizim için azizdir. Çünkü 105 yıl bundan önce Türk ordusu, Nuri Paşa, Enver Paşa geldiler. Öz desteleriyle Azerbaycan'ı, Bakını işgaldan azad elədilər. O zaman işgalda olan Bakı İngiltere qəsibkarları, Ermeni başlıkları tərəfindən Azərbaycanda kütləvi surətdə insanların qırğınına bahis olmuşdular. Onlar gəlməsəydilər, siz inanın ki, bugün belki Azərbaycanda Bakı adında şəhər olmazdı. Çünki ermənilərin qırılmasının sayı hesabı yox idi. Bax, siz indi bilirsiniz de, şəhərdə Nizami Muzey deyilən yer var. Orada insanları qırmışdılar. Ölülərin üstündə səhnə düzeltmişdiler. Yani səhnə, topluca mezarlıq var idi. Mezarlıq yox. Meyitlərin üstünü belə səhnə kimi düzmüşler. Dönmüşdülər ona belə bir şeyler. Və qızları, cavan qızları hörü-hörüyə bağlayıb onların üstündə ermeni musiqisini rəqs elətdiriblər. Həmin Enver Paşa, Nuri Paşa ruhları şad olsun bu günləri. Onların dəstəsi 1136 şəhid burada yatır. Onların ruhu şad olsun. Onlar gəldilər, Bakını işğaldan qurtardılar. Biz bu günləri qürur duyuruq. Türk ordusu ilə, Türk Qafqaz ordusu ilə. Siz bilirsiniz də, Azərbaycana Qafqaz ordusu gələndə bizdə deyilən onların yeri var. Onları biz gözəl xatirələrlə xatırlayırıq. Bizdə Türk abidələri var. Hər zaman onlar ziyarət olunurlar. Yəni o Qafqaz ordusunun Azərbaycana gəlməsi Bakını işğaldan azad elədi. Biz İllər keçsə də biz 105 il deyirik, bu 205, 305 olsa da biz hər zaman Türk ordusuna öz minnətdarlığımızı, minnətdarlıq borcumuzu danmayacağıq və hər zaman deyir ki, qardaşın qardaşı etdiyi yardım bax belə olur. Bu günləri biz onları çox bir xoş xatirələrlə anırıq, onların ruhlarına dualar oxuyuruq. Bayağı qeyd etdiyiniz kimi biz şəhidləri ziyaret elədik, onların üstünə gül dəstələri qoyduq. Allah ruhlarını şad eləsin. Elyas Bey, sizə də çox təşəkkürümüzü bildiririk. Var olun, sağ olun. Birazdan daha sonra bu qərənfillərdən şəhidlərin o anıtına qoyacaqsınız. Dəyərli soydaşlarımız, bəlkə bugün 100 binin üzərində belə bir qərənfillər bugün şəhidlərin anıtının üzərinə konulmuş və özəlliklə onları saygıyla, sevgiyle anırız. Çox sağ olun, siz var sağ olun. Olun. Bilgilərinizə sağlık. Teşekkür ederim. Biraz da belə yürüdüyümüzdə burada bir anıta gideceği, o anıtın da önündə bu çiçəklər qonulacaq və Türkiyə və Azərbaycan bayrağı yanaşı bir yerdə dalğalanacaq. Teşekkür ederim. Mən özümü təqdim edeyim. Demokratik Cəmiyyət və Qadın Qulları İctimai Birliyinin sədri Mehriban Abdullayeva. Siz görürsünüz mənim sinəmdə ordenlərin yanı lıçqalar var. Bax bunlar mənim vətən üçün əlimdən... Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız, bugün Eylül'ün 15'i 2023 Bakıda Şehitler Xiyabanına geldi. Burası Şehitler Xiyabanı. Tam olarak 105 il bundan önce Bakı işgal altında olduğunda Anadolu'dan bir ordu gelir. O ordunun başında Başbuğ Enver Paşa, kardeşi Nuri Paşa'nı Azerbaycan'a gönderir, amcası Halil Paşa'nı da Güney Azerbaycan'a. Türk ordusu gelmeden önce yer yerinden oynamıştı, daş daş üstünde durmamıştı. O daşnak ermeniler ve Ruslar Azerbaycan'da yaşlının, kocanın, körpenin gözyaşlarına bakmayarak onlara soygırım etmiştiler. Ancak Enver Paşa geldiğinde o günü daha artık Bakı kurtulur. Bakının kurtuluş günüdür. Bugün o 105 ilin üstünden geçse de onu saygıyla, sevgiyle anırıq. Değerli soydaşlarımız birazdan sonra Şehitler Xiyabanında burada bir anıt vardı. O anıtın önünde de Nuri Paşa'nın resmi konulmuş ve çiçekler koyulacak. Ve özellikle Şehitler Xiyabanında da ve bütün şehitlerin orada 1136 şehidin üzerinde çiçekler konulacak. Değerli soydaşlarımızdan biri Mehriban Hanım. Bugün ne günüdür?
biraz sunum yaptım. Anda hoş görün, bir şey var olasınız. Çok güzel sunum yaptınız, çok güzel. Aha. Var olasınız. Bugünleri Bakının işgaldan azad olunduğu göründü. 15 sentyabr bizim için azizdir. Çünkü 105 yıl bundan önce Türk ordusu, Nuri Paşa, Enver Paşa geldiler öz desteleriyle Azerbaycan'a. Bakını işğaldan azad elədilər. O zaman işğalda olan Bakı İngiltərə qəsibkarları, ermənilər, bu erməni bolşevikləri tərəfindən Azərbaycanda kütləvi surətdə insanların qırğınına bais olmuşdular. Onlar gəlməsəydilər, siz inanın ki, bugün bəlkə Azərbaycanda Bakı adında şəhər olmazdı. Çünki ermənilərin qırılmasının sayı hesabı yox idi. Bax, siz indi bilirsiniz də, şəhərdə Nizami Muzeyi deyilən yer var. Orada insanları qırmışdılar, ölülərin üstündə səhnə düzəltmişdilər. Yəni topluca mezarlıq var idi. Mezarlıq yox. Meyitlərin üstünü belə səhnə kimi düzmüşdülər. Gömmüşdülər ona belə bir şeylər. Və qızları, cavan qızları hörüyə bağlayıb onların üstündə erməni musiqisinə rəqs elətdiriblər. Həmin Ənvər Paşa, Nuru Paşa, ruhları şad olsun bu günləri, onların dəstəsi. 1136 şəhid burada yatır. Onların ruhu şad olsun. Onlar gəldilər, Bakını işğaldan qurtardılar. Biz bu günləri qürur duyuruq. Türk ordusu ilə, Türk Qafqaz ordusu ilə. Siz bilirsiniz də, Azərbaycana Qafqaz ordusu gələndə bizdə deyilən onların yeri var. Onları biz gözəl xatirələrlə xatırlayırıq. Bizdə Türk abidələri var. Hər zaman onlar ziyarət olunurlar. Yəni o Qafqaz ordusunun Azərbaycana gəlməsi Bakını işğaldan azad elədi. Biz illər keçsə də, biz 105 il deyirik, bu 205, 305 olsa da biz hər zaman Türk ordusuna öz minnətdarlığımızı, minnətdarlıq borcumuzu danmayacaq və hər zaman deyir ki, qardaşın qardaşı etdiyi yardım bax belə olur. Bu günləri biz onları çox bir xoş xatirələrlə anırıq, onların ruhlarına dualar oxuyuruq. Bayaq qeyd etdiyiniz kimi biz şəhidləri ziyarət elədik, onların üstünə gül dəstələri qoyduq. Allah ruhlarını şad eləsin. Elyas bəy, sizə də çox təşəkkürümüzü bildiririk. Var olun, sağ olun. Birazdan sonra bu qərənfillərdən şəhidlərin o anıtına qoyacaqsınız. Dəyərli soydaşlarımız, bəlkə bu gün 100 binin üzərində belə bir qərənfillər bu gün şəhidlərin anıtının üzərinə konulmuş və özəlliklə onları saygı ilə, sevgi ilə anırız. Çox sağ olun, var olun. Bilgilərinizə sağlıq. Təşəkkür edirəm. Biraz da belə yürüdüyümüzdə burada bir anıta gedəcəyik. O anıtın da önündə bu çiçəklər qonulacaq və Türkiyə və Azərbaycan bayrağı yanaşı bir yerdə dalğalanacaq. Təşəkkür edirəm. Mən özümü təqdim edeyim. Demokratik Cəmiyyət və Qadın Qulları İctimai Birliyinin sədri Mehriban Abdullayeva. Siz görürsünüz mənim sinəmdə ordenlərin yanı lıçkalar var. Bax, bunlar mənim vətən üçün, əlimdən gələni əsirgəmədiyim üçün mən təltif olunmuşam. Ona görə də mən vətənim deyən yerdə nə lazımsa biz başımızla, canımızla orada hazırıq. Təşəkkür edirik sizə ki, siz belə gözəl reportajlar hazırlayırsınız. Var olasınız. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, bizdən ayrılmayın, biz ilə qalın. Birazdan sonra burası belə bir qalabalıq olacaq. Saygılarımı, sevgilərimi sunarım. Müsəlman türklərə qarşı bir soyqırımına şahid olur. Bu tarixdə ciloluq soyqırımıdır. O cilonun adı ilə götürülür. Çox təəssüflər olsun ki, buna görə ki, Andranik ilk öncə güneydə o soyqırımları yapmışdı, sonra quzeyə keçmişdi. Çox təəssüf edirəm ki, mən özüm də güneydə yaşadığım dönəmdə bu ciloluq faciəsi ilə bağlı araşdırmalar çox məhdud oldu. Biz hətta çox cəhd elədik ki, gedək orada o dönəmdən qalan insanlar bir neçə nəfər həyatlı idi. Səlmasda, Xoyda, Urmuda, eyni zamanda Qaraziyəddində onlarla görüşək, amma təəssüflər olsun ki, çox ağır şərtlər altında biz onu gerçəkləşdirə bilmədik. Amma bildiyimiz bir həqiqət var. Harada türk insanı varsa, bu Güney Azərbaycanda da ola bilər, Anadolu'da da ola bilər, vətənin quzeyində də ola bilər. Harada türk insanı varsa, ona qarşı hər zaman haqsızlıq olub. Çünki çox təəssüflər olsun ki, dünyanın bu ədalətsizliyə qarşı zaman-zaman biz susluğuna şahid olmuşuq. Bugün də Güney Azərbaycanda biz soydaşlarımıza qarşı ən azından mədəni soyqırımın şahidi oluruq. Həmin mədəni soyqırım ki, 1946-cı ildə Güney Azərbaycanda kitablarımızı yandırdılar pəhləvilər dönəmində. Bugün də bir başqa şəkildə dilimizin yasaq olması, mədəniyyətimizin yasaq olması, güneydəki soydaşlarımızın ən adi bir isfənd tarixində də dünya ana dili günündə soydaşlarımızın adi bir tədbir keçirməsinə mövcud İran hakimiyyəti müxtəlif bəhanələrlə məhdudiyyətlər yaranır. Bugün də bizim güneyli soydaşlarımız həbsxanalardadırlar.
Abbas Lisanisi, Ekber Azadı və digər dostlarımız illərlə, yüzlərlə, məsələn, Fərşi və digərləri, Səyid Mətumpurun mən adını çəkə bilərəm, ondan başqa Lətif Həsəni, Savalan Radmeyr və digərləri, təbii ki, burada Yürüş Mehrəlbəyli və Mahmud Fəzli, onlar da bu həbsxanalardan çıxıblar və elə siz özünüz, Elyaz bəy, bu həbslərdir ki, bizim millətimizin oradakı ruhunu yaşadan o insanlar, həbsə düşən insanlardır ki, bizim millətimizin varlıq mücadiləsində dayanmadan Tehran rejiminə, istər indiki rejim olsun, istərsə də Pəhləvi rejim olsun, hər birisinin bizim millətə qarşı münasibəti dəyişməyib. Amma sizlərin çiynində yaşayan milli kimlik savaşı bugün Güney Azərbaycanda yaşayan 40 milyon insanın bugün ayaqda durmasına səbəb olub, bugün ayaqda qalmasına səbəb olub. Və ona görə mən buradan güneydəki soydaşlarımıza da deyirəm ki, bugün Bakının azadlığını qeyd edirik. Mən inanıram ki, bu azadlıq günəşi güneyimizdə də parlayacaq. Güneyimizdə də üç rəngli bayrağımızın dalğalandığını biz şahid olacaq. Hər halda bundan bağlı qərar verəcək güneydəki soydaşlarımızdır. Orada güneydəki soydaşlarımız hansı qərarı verəcəksə, bizim də onların qərarı qarşısında boynumuz qıldan incədir. Bu yolda bütün güneydə soydaşlarımıza buradan öz dəstəyimi ifadə edirəm. Və hər zaman onların yanında olduğumuzu və bundan sonra olacağımızı bəyan edirəm. Çox sağ olun, var olun, bilgilərinizə sağlıq. Dəyərli soydaşlarımız, unutmayalım, bugün septembrin 15-i, Eylülün 15-idir. Tam olaraq 105 il bundan öncə ermənilərin arxasında Batı ölkələr, Rusiya və sonra da ki, gördü ki, 1990-larda yenə erməniləri maşa eləyən və onların arxasında Ruslar və Və göz ardı etməyək ki, Faş-İran rejimi ki, açıqcasına belə ermənilərə dəstək. Hər zaman erməniləri maşa eləyiblər, erməniləri körükləndiriblər, ortaya salıblar, ancaq yeniliblər, yediblər. Ancaq o 1918 olaylarından onlar dəst çıxatmadılar. Ancaq 1992-də də, deyə bilərəm ki, 1988-də, çünki o 4 il içərisində bir səssiz savaş yedirdi. Qarabağda. Ancaq yenə də körükləndilər, kükrədilər. Sonunda da 44 günlük savaşda o əsgərlərimiz, o alpərənlərimiz, o qahramanlarımız getdilər. Qarabağda bir eylə bir halay çəkdilər. O düşmanın sırtını yerə yetirdilər. Yenə də bu acı olaylara bizə düşmən yaşatsa da, ancaq o anıtlar yenə tikiləcək və şəhidlərimizi biz gündəmdə tutacaq. Şəhidlər vurulanda unutulmur, ölmür. Şəhidlər unutulanda ölür. Buna görə ki, unutmayacaq. Buna görə ki, şəhidlərin qızıl qanı ilə biz ayağımızı bu topraqlara basırıq. Bugünü saygı ilə, sevgi ilə anırıq. Saygılarımı, sevgilərimi sunarım. ANTV aparıcısı Elyaz Yekənlə. Əsən qalın. Saygı dəyər, dəyərli soydaşlarımız, dəyərli yurtdaşlarımız, bugün Eylülün 15-i, 2023, biz Bakıdayıq, Bakının Şəhidlər Xiyabanında. Tam olaraq 105 il bundan öncə, Bakı işqal altında olduğunda, Ənvər Paşa başda olmaq üzərə, Nuru Paşa, qardaşı Nuru Paşanı Quzey Azərbaycana göndərir, əmcəsi Xalil Paşanı Güney Azərbaycana göndərir. Türk ordusu gəldiyində, Gərçəkdən Bakını belə qurtarırlar. Bakı o dönəmdə qapalı qapılar içərisində soyqırım altındaydı, inləyirdi. Ancaq Türk ordusu, bugün onların bir anıtı vardır. Tam olaraq 1136 şəhid verdi Nuru Paşa. Sonra o çerilər, o əsgərlər, o döyüşçülər, o savaşçılar daha artıq Anadoluya dönmədilər. Onlar bugün qalmışlar, onların... Torunları da vardı və özəlliklə də
Keçen yılda getdim Sarıqamış əsgərlərin torunlarından birinci Qarabağ savaşında da və ikinci Qarabağ savaşında da şəhid olmuşlar. Buna görə ki, o Türk ordusu qan verdi, can verdi, o qızıl qanı ilə yenidən Azərbaycan yazdılar. Bugün dəyərli soydaşlarımız 15 Eylül üçün çox qalabalıqdır. Bütün hər yerdən, hər bir düşüncədə də olur olsun. Ancaq bugün bir birlik günüdür. Hər kəs buraya toplaşmış. Nuru Paşanın şanı üçün, şərəfi üçün, Ənvər Paşanın şanı, şərəfi üçün və özəlliklə Türk şəhidləri üçün. Türk şəhidlərinin üzərində baxsan doğum yerləri Kütahya, Manasya, Manisa, Edirnə hər yerdən, Türkiyə çapında hər bir yerdən vardır və özəlliklə Kərkükdən də vardır. Bu üzərə dəyərli soydaşlarımız buraya gələn ziyarətə sonra Afət xanım, Afət xanımın dilindən eşidəcək. Afət xanım kimdir, öz düşüncələrini, bugün nə günüdür, onun öz dilindən eşitmək istəyirəm. Xoş gördük Afət. Bugün bakın, xoş gününüz olsun, hər birinizi salamlayıram. Özəlliklə kameraya baxın, sonra xoş gördük, hər birinizi salamlayıram. Bütöv Azərbaycana salam olsun. Bugünlərim 105 illiyimiz tamam olur Bakının azad olunmasının. Biz bununla fəxr eləyirik, qurur duyuruq. Ömrü boyu da biz fəxr eləyəcəyik. Bizim hədəfimiz qızıl alma, bütöv Azərbaycan. Qızıl alma nə deməkdir? Qızıl almanı bir açıqlar mısınız? Bilirsiniz, qızıl alma Turan birliyinin, yəni hədəfimiz eyni. O qızıl alma deyəndə elə bilirlər ki, qızıl almadır belə, amma elə deyil. O bir hədəfdir, bir dağdır, bir dərədir. Bir ölkədür. Bir, bəli, elə bil ki, necə qlobus olur, qlobus. Bax, elə bil ki, qızıl alma da elə bir şeydir ki, yəni, Türklərin birliyi üçün Turanın simgəsidir, göstəricisidir. Bəli, göstəricisidir, bəli. Hədəfimiz gedirik, yolumuz uğurlu. Bəli. Özəlliklə bugün Təbrizimiz azad olsun. 15 Eylül'dur. Bəli. Ənvər Paşa, Nuru Paşa kimdir? Ənvər Paşa, Nuru Paşa bizim xilaskarımızdır. Azərbaycanın xilaskarı olub. Bir qolumuz, yəni Türk oğlu Paşamız, onunla fəxr edirik. İnanırıq ki, bu yaxınlarda da Ənvər Paşanın, Nuru Paşanın mərkəzin, Respublikanın ən gözəl yerində heykəlləri olacaq. Kəsinliklə onların büstləri, heykəlləri, bəli, mütləq olmalıdır. Onların yontuları olacaq, görüntüləri bəli, olacaq. Bəli, mütləq. Və gün gələcək ki, o bölünmüş, o Azərbaycan, o nisilli Azərbaycan ki, bugünkü vardı, öz topraqlarından qonşudur. Bəlkə Azərbaycanın dörddən biri bağımsızlığına qavuşmuş. Qalan topraqları da faş şovinizmin boyunduruğu altındadır. Bəli, bəli. Gün gələcək ki, o Təbrizimiz keçmiş boyu, tarix boyu inqilablar və baş kəndlər beşiyi olmuş. Daha artıq bütün Azərbaycanı görəcək. Bütöv Azərbaycan üzərində nə danışmaq istərsiniz? Bütöv Azərbaycana nail olacağıq. İnşallah ki, Zəngəzurumuza addım-addım gedirik. Allah ordumuzu qorusun, şəhidlərimizə rəhmət eləsin. İnanıram ki, tez bir zamanda fars şovinizmin kökün kəsiləcək. İnşallah, inşallah. Çünki biz Türk elə birdi ki, bir nəfər də qalsaq, biz öz qisasımızı alacağıq. Fərqi yoxdur. Öz qisasımızı alacağıq. Kesinlikle. Çox sağ olun, Marun. Xoş gördük. Bir gün biz, önəmli bir gündür. Bugün günlərin bir günüdür. Gərçəkdən deyə bilərik ki, Azərbaycanın qurtuluş günüdür. Gərçəkdən. Bir qurtuluş vardır ki, sən bağımsızlığa qavuşursan. Bir qurtuluş da vardır ki, sən düşmanın əlindən qurtulursan. Bu bir gerçəkdir. Nə demək istərsiniz? Buyuruz. İlk öncə bütün Türk dünyasına, Türk qardaşlarımıza salamını istərsiniz buraya. Salam deyirəm. Türk qardaşlarımız hər an, hər çətin günlərimizdə bizim yanımızda olur. Bizləri bu işğalçılardan, işğalçılıqdan bizlərə kömək olub ki, daha doğrusu işğalçılara qarşı mübarizədə bizlərə kömək olub. Türk qardaşlarımız, inşallah mən də Afət xanımın bir sözlə bütün dediklərinə qoşuluram, fikirlərinə qoşuluram. Bu qədər başqa. Biraz ilk dövlət ki, öz sərhədləri ilə Sərhədindən, bəli, bəli. Qonşudur. Qonşudur, bəli. Doğrudur, İnşallah doğrudur. Ki, o bütövləşəcək. İnşallah. Gün gələcək ki, gerçəkdən
Bəli. Çok sağ olun, var olun. Siz de var. Güzel bir duygularınız var, güzel bir düşünceleriniz var. İnşallah vardır. Bu uşaqlar Turan ordusunda xidmət eləyəcək. Kesinlikle öyle olacak. İnşallah. Bütün dilekleriniz Çin olsun. İnşallah. Çok sağ olun, var olun. Sağ olun, var olun. Değerli soydaşlarımız, bugün Eylül'ün 15'idir. Tam olarak Azerbaycan'ın kurtuluş günüdür. O gündükü Azerbaycan daşnak ermenilerden temizlenir. Daha artık o daşnak ermeniler, onların arkasında batı ülkeler gizlenmişti ve özellikle Rusya onlara destek verirdi. Daş düşüş üstünde durmurdu, yer yerinden oynamıştı. Körpüye, çocuğa, uşağa, kocuya, yaşlıya, gəncə, kadına, kimseye gözünün yaşına bakmırdılar, onları soyqırım edirdiler. Bir kere o laleler geldi. O laleler, o Türk ordusu geldiğinde gerçekten Azerbaycanımızın o göz yaşı, o ağlar gözleri sevinci yaşa doldu. İnşallah. Heç zaman da unutmayacak. Yine de onun davamını biz gördük 44 günlük savaşta. Ne türlü Türkiye kardeşimiz bizim yanımızda durdu. Düzdür, dünya çalıştı ki ermenilerin yanında yeri alsın. Ancak hiçbir şey edebilmediler. Ermenilerin arkasında bugün Fas-İran rejimi de vardır. Bugün onlar onlara dolaylı yollarıyla köməklik de etsələr ama hiçbir şey yazmayacak. Ona göre ki, keçmiş boyu Türk'ün bir gücü var, bir egemenliği vardı. Kimsə Türk'e bata bilmeyecek. Saygılarımı, sevgilerimi sunarım. Antiva Partisi Elyaz Yekənli, əsən qalın.